dostlar. Günler bir şeyden gene kork. Müllimeden olacağı. Vaxtası bu ayetimdir. Günler korkulu müllimeden yanında meyyaf var. Mən yaza bilmiyorum deyən ha. Fərd bu elə mənim yeyin. Mən balacayım elə. Fərd deyəcək mən yazacağım dostlar. Bu başlayaq. Salam korkulu müllimə. Salam korkulu müllimə. Salam qorxulu müəllimə. Hə, göndər. Aha. Axırda da deyəcəyik ki, bir dəfə bizə səs göndər. Ondan sonra da deyəcəyik ki, bizə zəng vur. Yox, deməyəcəyik onu. On yeşkibidən özdən gəliyə bilər. Onun özü? Hə. Məncə biz deyək. Yox. Yaxşı. Hələ də bu getmədi. Belə deyanacaq da bir şey. Belə qoş. Yaz. Daha altta biz bu da sən görürüz. Yox, hələ mesaj ona getməyib ki. Aa, Wi-Fi yaxşı deyil. Hə. Belə bu gəndəl gördəcək. Wi-Fi asılana qədər bəlkə videonu dayandıraq. Nə düşünürsən? Yox. Fərd gələcək dostlar. Aha, getdi dostlar. Qorxulu müəllim baxdı, getdi və baxdı. İndi çevrimçidir. Hə, biz indi yazacaq. Salam yazdı. Nə? Keçən dəfə getsən gözü 3-də nə istəyirsən yazdı. Nə yazaq? Nə kim getsən 3-də sən oyunu oynadın. Oynamışdım, keçdə sildim də. Gördüm belə qorxuydu, duyubdu. Sildim, getsə o düşürdü. Çox bir şey də döndü. Oyunu oynadım. Sən öldürəcəm yazdı. Yox, sən atma. Tam yazmamışdım axı, niyə atdın? Nə onu atnat oynat. Olsun da. Dalında onu yazaq. Baxdı. Sən öldürəcəm yazdı. Yazaq sən məni öldürə bilməzsən. Bax yazaq. Nə ki mən bütün dostlarımı çağırayım, sən məni öldürəməzsən. Sən məni öldürə bilməzsən, mən bütün dostlarımı çağırayım, sən məni öldürəməzsən. Öldürə bilməzsən. Bütün dostlarımı çağırayım, sən məni heç vaxt öldürəməzsən. Birinci, sən məni öldürə bilməzsən yazaq, sonra. Yaxşı. Dostlar, səs bəlimiz dayandı. Görərsən yazdı. Nəyi görəcəyik? Gəl biz birinci səs ataq. Yox. Sən bizi öldürə bilməzsən, Korkut müəllimə. Yaxşı? Ax, səsi bizi bilə attı.
Sen beni öldürebilmezsen korkut müellime. Ben seni vuyayım. Ben bütün dostlarımı çağırayım ha. Niye zıpla bu? Korkut müellime, sen beni öldüremezsen. Ben sana bütün dostlarımı çağırayım. Mahallede olan dostlarımı. Seni öldüreyim ha. Başa düştün. Evet. Zıpla. Korkut müellime, sen beni öldürebilmezsen. Ben bütün dostlarımı çağırayım. Sen beni hiç vakit öldüremezsen. Başa düştün. Özellikle zibil atılır dostlar. Biz böyle ilgilenelim. Danış. Korkut müellime, sen beni öldürebilmezsen. Ben bütün dostlarımı çağırayım. Sen beni hiç vakit öldürebilmezsen. Bırak. Bırak da. Yok, ses atılmır. Elə belə yazaq dostlar. Görersen yazdı. Biz ne yazaq? Ne dağıttı? Bir. Abone dağıttın bana. Yok ses atmak olmur. Ne? Yastık abone etmen attı. Bu. Yazık. Bu nedir? Örneğin yedim. Yaxşı işıq var. Gedək bir başqa otağaca. Dur. Dur. Gözdə. Yaxşı dur, yaxşı gedək. Ne yazdı? Evinə gələcəm yazdı. Bir dən biz dayandıraq dostlar, sonra gəlirik. Yaxşı. Dostlar, videonu başladıq. Evinə gələcəm yazdı bizə. Peki. Evimizə gələcək. Niyə? Biz nə yazdıq, hə? Biz nə yazdıq? Evimin yerini bilirsən, soruşaq. Yaxşı. Evimin... Gönder, gönder. Bilirsen. Gözde sual da koyaq. Attıq dostlar ve gördü. Şimdi nesi yazır dostlar? Seni öldüreceğim. Evimin yerini bilirsen yazdı ki, hə, bilir. Bilirəm. Mən deyim, ayaq qoyum, elim gəliyəm. Dostlar, bilirəm yazdı, neyniyəcəyik? Evimizin yerini bilir. Bir də kimlə yazışmaq lazımdırsa, siz onu yorumlarda yazın. Yani biz o adamla... Sən yürüsün dostlar! Alo! Alo. Sen deli bize. Dostlar zeng geldi. Alo. Advoy verdi. Ne diyorsun kap? Bakla. Video bakla. Video bak da mı? Yok. Dostlar video bakla. Dostlar zeng geldi yine. Alo. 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 Söz geçsin. Siz videonu bağla. Yox, bağlamayaq. Biraz da yazışaq. Yazışaq. Mənə bir də zəng eləmə. Niyə? Gözləyin dostlar. Ay, əlim ayağım titrədi. Mənim? Nədir? Sən sizə gələcəm, öldürəcəm. Səni gələcəm, öldürəcəm. Yox, gələcək bizi öldürəcək. Niyə? Eləmə. Nə mən sən? Niyə zəng edirsən yazdıq dostlar? Əlim ayağım titriyir. Alo, cavab ver də heç olmasa bizə.
at boy verir dostlar. Neyini açır? Tez videonu bağla. Yox, biraz yazışaq. Aa, səs göndərir. Dostlar, səs göndərir. Səs attı. Səsini toxa. Skeleton öldürəcək. Ay, bir dağa, bir dağa. Bir dağa bağla, bir dağa bağla. Yox. Biraz yazışaq. Yox, bir dağa bağla. Nəsə yazır dostlar. Nəsə yazır. Nəsə yenə yazır dostlar. Mənim ayağım titriyir. Bəlkə yazaq bağışda. İndi mən sizin evinizdəyəm. Evimizdə haradasa bir yerdədir. Hə, tez videonu bağla. Hə, videonu bağlasaq yenə də gələcək axı. Nə ola, videonu bağla da. Yox, deyək bağışla. Bağışla deyək. Yox, yox, yox. Abdolla! Dostlar, mən bağışla yazıb və videonu qutarıram dostlar. Hey, qorxuldu dostlar. Bağışla. Və sağ olun dostlar, bay bay, mən getdim. Çox qorxuludur. Gəlib dönmüzə bir yerdədir. Videonu dayandırma. Doğrudan da videonu. Dostlar gəldi bu ya. Qorxuyuq. Otaqda gizlənmişik dostlar. Işıqları da söndürmüşük yerimiz bilməsin. Nəsə yazır? Yox. Yox. Mən bağışla yazmışdım dostlar. İndi yox deyir. Neyəcəyik? Nə yazım? Səs yazır dostlar. Deyir ki, mən heç vaxt heç kimi bağışlamıram. Neyini yəcəyik? Dedim, dəli. Getmə. Dəli. Tez get, gəl. Doğru otaqda tək qaldım. Çox qorxuldu. Gəldi, gəldi, gəldi. Nəyisə, oğurluq zad eləməyib, evdə döyür. Yox, evdədir. Evdədir. Səsləri.